Milrasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyəti Tərtər rayonunun Su Qovuşan kəndi ərazisində Tərtər çay üzərində yerləşən Su Qovuşan su anbarına mediatur təşkil edib. Mediaturun məqsədi Su Qovuşan su anbarının hazırki vəziyyəti ilə media nümayəndələrini tanış etməkdir. Əməkdaşımız Zümrüd İbrahimova hazırda Su Qovuşandadır. Ən son məlumatları ondan öyrənəcəyik. Salam Zümrüd, buyurun, eşidirik sizi. Salam Səmayə. Səmaya, biz hazırda Su Qovuşan su anbarındayıq və burada gedən işlərlə yaxından tanış oluruq. Artıq 10 gündür ki, burada işlər başlayıbdır. Xatırladaq ki, Su Qovuşan su anbarı 30 ilə yaxın idi ki, işğal altındaydı və düşmən buradan suyun qarşısını kəsmək üçün bir çox avadanlıqları sıradan çıxarmışdı. Hazırda isə bura yeni avadanlıqlarla, su anbarda yeni avadanlıqlarla təmin olunur. Su Qovuşan su anbarı 7 rayonu su ilə təmin etmə potensialına malikdir. Hazırda isə 4 rayona bu su anbarından su verilir. Daha ətraflı məlumatı isə Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri mavini Rafiq Aslanov bizə bildirəcək. Salam Rafiq müəllim. Rafiq müəllim, hazırda işlər necə davam edir, nə vaxt yekunlaşacaq və deyək ki, daha hansı rayonlara sular veriləcək? Mən məlumat üçün bildirim ki, işğaldan azad olunandan sonra ərazilərimiz ilk növbədə biz qiymətləndirmə işinə başladıq. İşğaldan azad olunan sonra biz iş günlərdə bura ezam olundu. Mina təmizləmə işləri həyata keçirildi müvafiq qurumlar tərəfindən. Qiymətləndirmə işləri başa çatdı və təmir işlərinə gördüyünüz kimi başlanılıbdır. Bu işlər 3 mərhələyə bölünübdür. Bu kompleks Su Qovuşan su anbarı bəndinin təmiri, mexaniki avadanlıqların, elektrik avadanlıqlarının təmiri, su buraxıcı, su turlayıcı qapıların, segment qapıların təmiri həyata keçirilir ilk növbədə və ondan ayrılan magistral kanal 5.2 kilometr kanalın təmir bərpası, yenidən qurulması nəzərdə tutulur. İkinci mərhələdə Tərtər çay sol sahil magistral kanalın, hansı ki onun uzunluğu 22 kilometrdir, su buraxma qabiliyyəti saniyədə 20 kubometr saniyədir. Bu kanal vasitəsilə 4 rayonun ərazisi suvarma suyuna təmin olunur. Üçüncü mərhələdə Tərtər çay magistral sağ sahil kanalı, hansı ki onun uzunluğu 70 kilometrdir, su buraxma qabiliyyəti saniyədə 50 kubometrdir. Və bunun da altında 3-4 rayon suvarma suyu ilə təmin olunmalıdır. Üçüncü mərhələdə də biz bu işlərin iqtisadi texniki əsaslandırılması və layihə işlərinə başlanılması üçün tədbirlər həyata keçirilir. Ümumilikdə bu kompleks başa çatdıqdan sonra 96.200 hektar ərazinin suvarma sahəsi, ərazinin suvarma suyu ilə təmin ediləcək və su təminatı daha da yaxşılaşdırılacaqdır. Amma hal-hazırda su barçın quyularının gücündən istifadə olunur ki, bu sahələrin suvarılması həyata keçirilsin. İstir Geranboy, istir Tərtər, istir Ağdam digər rayonlarının əraziləri digər mənbələrdən istifadə edilməklə suvarılması həyata keçirilir. Hal-hazırda durduğumuz bəndin üzərində segment qapıları tənzimlənibdir. Gələn su tranzit yox, nizamlama ilə həyata keçirilir ki, hal-hazırda həmin segment qapıları vasitəsilə 20 kub metr saniyədə su buraxılır ki, bu da Tərtər, Geranboy, Yevlax, Bərdə rayonlarının ərazilərinin müvafiq su ilə təminatın həyata keçirilir. Çox sənə təşəkkür edirəm. Belə Səmaya, bizim hazıra topladığımız məlumatlar bu qədər. Təşəkkür edirəm Zümrüd, sizə də müsahibinizə də. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Zümrüd İbrahimova idi.